Bizim ayrı dinleyicimiz olmayacak. Ola bilsin, Olabilir. əlavə olsunlar, ha. Ha. Bugünkü mövzumuz üçün mən sənin məndə olan biletinin məndə olan nömrəsində sənin müzakirə etmədiyimiz yazıların əsas yerdir. Əsas yer. Birinci yazı, hansı ki, keçən dəfə mənim nəzərimdən yayılmışdı, hara mənsubuqsa oraya üçün. Mövzu yaşı mövzudur. Vətənpərvərlik. Hər bir ziyalının və ziyasızın əsas diqqət mərkəzində olası anlayışlardan biri vətənpərvərlikdir. Əgər insanda o duyğu yoxsa, o insan kimi yoxdur. Bir məxluq kimi mövcuddur. İnsan kimi yoxdur. İnsan ona deyirlər ki, onda vətən duyğusu var. O çox müqəddəs duyğudur. Hansı ki, bu nömrədə deyəsən, Bəxtiyar deyir ki, sənin anan olub, başın sağ olsun. Başladı, mən ay sağ ol. İçəridə də şeyin axırda, bu çox verilir. Eləsinin anası olur, anası yoxdur. Vətən yoxsa, yəni vətən... Vətən anadır da. Var. Vətən hissi yoxsa, demək, ana hissi də yoxdur. Demək, bu mövzuda sənin qələmini sınamağın, düşünməyin təbii haldır, təqdir olunan haldır. Öz gənc dostlarına Qum dini təhsil hövzəsinin tələbələrinə, azərbaycanlı tələbələrinə xitabımdır. Özü də ucadan səslənən xitab. Düzdür, mövzu geniş şəkildə işıqlandırılmayır. Amma orada yaşayan tələbələr əsas nəyə diqqət yetirməlidir? O, ön plana çəkilir. Çox yaxşı. Mənim bu yazı ilə bağlı və sənin bütün yazıları ilə bağlı olduğu kimi iradlarımı dinləyəcək. Məqsəd keçən dəfə də demişəm, o bir dəfə də demişəm, təkrarlayıram. Məqsəd sənin qələminin gələcəkdə qüsursuz, nöqsansız, təsirli, kəsərli, geniş mənalı, dəyərli, oxunaqlı və s. olması üçündür. Bu dəyərləri sadalamaq olardır çox. Yazıda müəyyən yazar kimi, Türkiyədə yazar deyirlər, ha? O ifadə yaxşıdır. Onu qəbulləmək olar. Yazar kimi təcrübəsizlik özünü göstərir. O təbii olaraq getdikcə aradan çıxır. O hamı da olub, həmcə olub. Mən keçək bunu xırdalamağa. Uşaq, yarı uçaq olanda uşaq da baxçanı, mədrəsəni burada oxuyur. Mədrəsəni oxuyur demək olar. Ümumiyyətlə, bu şəkildə ifadə məqbul deyil, mədrəsəni burada oxuyur demək. Mədrəsə də burada oxuyur, burada mədrəsə də oxuyur. Olsun mədrəsəni oxuyur demək olar. Amma baxçanı oxumaq olmaz.
sonra. Uşaqları burada, hətta bəzi ailələr uşaqları burada böyüyərək universitetə, hövziyə daxil olur. Hövzə adında bir məktəb yoxdur. Hövzə... Mədrəsədir. Bizim mədrəsəyə hövzə deyirlər. Mən bilən... Dini sahəyə hövzə deyirlər, obəsinə universitet deyirlər. Orada mədrəsəyə hövzə deyirlər. Hövzə ümumi məfhum daşıyır. Onu bilirəm. Mən də ona görə burada gedirmişəm. Qum təhsil hövzəsi. Qum din təhsil hövzəsi. Hövzə geniş miqyaslı coğrafi məkan deməkdir. Böyük su hövzəsi. Böyük kömür yatağı hövzəsi. Hövzə geniş miqyaslı coğrafi məkanın adıdır. Din hövzəsi, buradan anlayış budur ki, burada geniş miqyaslı, dərin, dini biliklər verən məktəblər silsiləsi var. Bir məktəb deyil, elədir mi? Orada bir çox məktəblər var, elə? O hövzə bu deməkdir. Hövzəyə daxil olma məsələsi, mən bilən, o şəkildə ifadə düzgündür. Sonra. Yaxud bizim millətə məxsus olmayan şəkildə davranışlar edir. Baxışı, reaksiyası, danışıq tərzi, ləhcəsi və s. bizim ölkəyə yaddır. Cümlədə biraz dil nöqtəyi nəzərindən uzlaşma biraz pozulur, amma eyb yox. Burada mən qeyd edəyim, bizim ölkəyə yaddır. İfadə, ölkə ifadəsidir. O deyilənlər bizim ölkəyə yad deyil. Ölkə coğrafi məkandır. Bizim millətə. Xalqımıza yaddır. Bizim millətimizə yaddır. Bizim adətlərimizə yaddır. Ölkəyə yad olmaz məsələsi olur. Ölkəyə filan iqlim yaddır demək olar. Yüksək dərəcə soğuk bizim ölkəyə yaddır. Bu başqa məsələ. Əgər söhbət İnsanın xüsusiyyətlərdən gedir, sonra da cəmiyyətə aid olur. Cəmiyyət vətəni və onun cəmiyyət vətəni və onun mədəniyyətinə yadlaşan bu yeniyetməni gəncə necə qəbul edəcək? Vətəni və onun mədəniyyətini yad olan bu yeniyetməni və gəncə. Yadlaşma prosesdir. Yadlaşan buradan belə çıxır ki, o uşaq, o adam buradaymış, gedib sonra yadlaşıb. Və orada da belə olmasa da, məsələn, mədəniyyətimizə yadlaşan bir adam lazımdır. Mədəniyyətimizə yad olan bir adam. Onun niyə yad olması? Ailədən düzgün tərbiyə, qeyri-düzgün tərbiyə nəticəsində gələn yarlıq onun əvvəlki mətində, mətin əvvəlki hissəsində məlum olur. Valideyn sözündə demişdim, yaxın keçmişdə, cidan sürüyü yoxdur. Amma burada iki yerdə seçir olur. Mədəniyyət sözünü cəm şəkilində işlətmək olmaz. Əgər bir xalqın mədəniyyətindən söhbət gedirsən. Bir çox xalqın mədəniyyətindən bir yerdə söhbət gedir, buna mədəniyyətlər demək olar. Məsələn, burada bizə işləyir. Bizim millətdə özündən böyüyü hürmət, çörəyi ehtiram və s. kimi yüksək mədəniyyətlər var. Mədəniyyət nümunələri var. Mədəniyyət özü cəm haldadır. İyyət şəkildisi ilə cəmlik bildirir. Orada lər şəkilçi ikinci cəm şəkilçi olur. Sonra, mənə yad olan, tanış olunan bir söz var. Mən bunu intizarla gördüm ki, mən nə bax, söhbətləcəm, onu örgənəcəm. Belə şeyləri mən hərizəm. Bildiyiniz kimi, bizdə taarruf və bu kimi
davranış tərzi tarif nədir? Mən işləmişəm. İran mühitinə məxsus olan davranış tərzi. Yalancı təkliflər. Özü su içmək istəyir. Deyir, buyurun, buyurun. Amma əslində onun məqsədi şeydir, yəni sənə verməkdir. Və yaxud da evin yanına gəlir, deyir ki, buyurun, qonağımız olun. Əhliyə çağırır. Heç bir şey yoxdur ama, onun heç bir məqsədi yoxdur ki, sənə evə dəvət eləsin da. Yalandan deyir ki, buyurun, gidə evə, buyurun, gidə evə. Ona tarif deyirlər. İranlılarda dəhşət hökum sürür bu. Var onlarda. Dəhşət özlə. Ona da tarif deyirlər, hə. Özləri. Özləri ona tarif deyirlər, hə? Ha, o riyakarlıqdır. Riyadır o. Riya. Bir şey de yoktur. Ama dillə hiləgər deyirlər. Buna riya deyirlər. Məsələn, cəmaatın görkünə ibadət eləmək. Deyirsinlər, bu adam ibadət eləyir. Yalancı namaz qılmaq. Ki deyirsinlər, bancas namaz qılan Allah adamı. Riyakarlıq. Bu da həmən şeydir. Riyakarlıq. Tarif. Maraqlıydı. Sonra, sizin o biri kitablarınızda da, tərcümələrdə də bu ifadə işlənir. Mən hər dəfə demək olar ki, deyirəm, heç zaman özünüzü kəsinliyə salmayın. Dilimizə gəlmək istəyəmən sözü qışqırtmayın. İncitməyin o sözləri. Bu gözün məsələnə, lazımdır bizi gəlmək. Çevrə sözü bizim dilimizdə var. Çevrə? Çevrə. Çevrə və dairə, bunların fərqini bilirsən mi? Fəndəsədən köçürsən, bilməlisən, yadında qalıb, qalmıb bilmirəm. Çevrə, dairə. Dairə, cirdə şəkilli lövhədir. Qaval, sini. Onun içi lövhədir. Çevrə onun kənar xəttidir. Onun içi boş da ola bilər. Çevrə dairənin kənar xəttidir. Bu çevrədə fəaliyyət göstərə bilər. Bu çevrədə iş görmək lazımdır, məsələn, ifadələr var. Yəni, o çevrənin içi doğru nəzərdə. Yoxsa sonralar bunu tərk etmək üçün çətin olacaq və o yaşadığı çevrədə gülüş hədəfinə çevriləcək. Çevrədə çevriləcək. Birinci bu ardıcılıq. Biraz dildə yetinəcəklərə də çevrədə çevriləcək. İkinci də yaşadığı çevrə onun gələcək həyatında mühiti çox daraldır, çikildir. Çevrə geniş mənalı məhum deyil. Mühit demək lazımdır. Yaşadığı mühitdə. Çevrə kiçik bir mini mühitdir, mini mühit. Sonra ilk öncəsi ifadəsi əvvəl olmuşdu, demişdim. İlk elə öncə deməkdir, öncə elə ilk deməkdir. Bir yerdə son vaxt istəyirlər, məqbuldür, lazımdır. Və bu cümləyə fikir verir. Düşünür ki, yalnız din çevrəsidir, Qum çevrəsidir, Məşhəd, İraqın müqəddəs şəhərləri. Bir də ürəyimizdən qanlar axa-axa deyirik ki, Məkkə və Mədinə, çünki orada vahabilərin olması oqatımızı təlx edir. Cümlə çox qarışıqdır və buradakı ürəyimizdən qanlar axa-axa deyirik ki, Məkkə və Mədinə, çünki orada Məkkə və Mədinənin ürəyimizdə nə qanlar axdığı sonraki gələn sözlərin sırasında içir. Çünki orada vahabilərin olması o qatımızı təlx eləyir. Ara cümlədir. Bu cümlədə ara cümlə rolunu oynayır.
müəyyən duruş arasından ayrılmadığına görə, biz yerində işlənmədiyinə görə qarşılıq edir. Cümlə bir olmalı. Defis olmalı orada. Ya defis, ya da möcəriz. Ya da iki tərəfdə bir cür. Üçü də məqbuldur. Ara cümlənin və ara sözün hər iki tərəfindən, tərəfində ara cümlənin, ara sözdə bir cür olur. Ara cümlənin hər tərəfində tirə də ola bilər, möcəriz də ol, içində də ola bilər. Demək, bir cür də ola bilər. İki də olur. Bu cümlədə ara cümlə yerində işlənmədiyi üçün biraz qarışıqlıdır. Mən buna nə diqqət gəl bilirəm? Ki, belə şeylər sonralar nəzər alınsın yazılarda. Aha, cümlə bir olmalıdır. Düşünür ki, yalnız din çevrəsidir. Qum çevrəsidir. Məşhər, İraqın müqəddəs şəhərləri, əmrin sürləcidir, sadalanır. Əgər elədirsə, yalnız din çevrəsidir sözündən sonra bir gün qoymaq lazımdır. Və çevrəsidir sözü daha təkrar eləmək lazımdır, sadalamaq lazımdır. Sadaladığı əmrin sürlərdən birindən sonra çevrəsidir sözünü təkrar edirsən, qumdan sonra, o birlər nasıl eləmişsin, onda sual çıxır. Və qumdan sonra çevrəsi nə ətat edirsən, orada xudumun görə, onu yağlı olsun, hə? Eləm, yox, lazım gəlmir. O qarışıqlardır. Sonra, Məşhəd, İraqın müqəddəs şəhərləri, biz də ürəyimizdən qanlar axa-xa, kün dalınla gəzmək lazım, çünki orada vahabilərin olması o qatımızı təlx edir, bağlanır mülkərizə, Məkkə və Mədinə çevriləsin. Burada həm fikir səlis ifadə olunur, çətinlik yaradılmır. Məkkə və Mədinədən sonra açılmalı virgül, yoxsa əvvəl? O, əvvəl. Məkkə və Mədinə... Baxı, çünki deyirik, çünki... O, çünki ara cümlənin içindədir. O, ürəyimiz qanlar axar deyirik. Sözünün mənasını açır, səbəbini açır. Şimdi niyə ürəyimizdən qaldı? O həm ara cümlə biraz genişləndirilir. Məkkə və Mədinə ara cümlədən əvvəl gələn, sadalanan həmcinslərin davamıdır. Bir olduqda sadələşir. Sonra. Elə düşünür ki, ya odur ya da bu. Biz din sevgisi ilə vətən sevgisində bağlı görmürük, yaxud yaradə bilmirik. Elə düşünür, ya odur, ya da bu. Ya o olmalıdır, ya da bu olmalıdır. Aşı o. Elə düşünür, ya o sevilməlidir, ya bu sevilməlidir. Ya bu, sənin yazılarında cümlənin axırında belə bir üfiyyət var. Yazılarında. İşte şunu. Şəkilçi istifadə eləmirəm, eləmi? He? Şəkilçidən istifadə eləmirəm. Şəkilçidən, burada bir yerdə hərdəs gələmək, bir şey gələcəyik. Şəkilçidən istifadə eləmişəm. Şəkilçiyi birinci istifadə eləmirəm, ikinci istifadə eləməkdən. Ümumi şəkildə bıraxırsan, o elə vurması yaxşı, şəkilçi yaxşı. Fikri konkretləşdirir. Aha, sonra. Bəzimizdə, bu üç yerdə bəzimizdə olar. Çalışırıq ki, məsələn, evdə ancaq Azərbaycan dilində danışılmalıdır. Evdə Azərbaycan bayrağı, örnağı, kitabları, oxu, kitabı və s. Qarda cümlə, nöqtəm. Təzən oxuyuram. Bəzimiz də çalışırıq. Məsələn, evdə ancaq Azərbaycan dilində danışılmalıdır. Evdə Azərbaycan bayrağı, nağıl kitabları, oxu kitabı və s. Sən demək istəyirsən ki, bəzimiz də çalışırıq ki, məsələn sözünü işlətməyin, yersiz. Məsələn sözü lazımdır. Bəzimiz də çalışırıq ki, evdə ancaq Azərbaycan dilində danışılsın, evdə Azərbaycanın bayrağı olsun, nağıl kitabları, Azərbaycan üzrə nağıl kitabları, bu kitabı və s. olsun.
Fikir yaxşıdır, qəşəng ifadə biraz çaşmazdır var. Sonra. Əgər deyir isə ki, uşaq şairlərimiz, şairlərimizi, yazıçılarımızı tanımalıdır, məqsəd rüşvətlə özünə xalq şairi, xalq artisti alanlar deyil, məqsəd millətin rəng dəyişməyən sadiq oğullardır. Rəng dəyişməyən nə demək? Yəni, şimasız. Bir rəngi var da bunu deyil, sifət əvəz eləmir. Sənin fikrin aydındır. Yəni, dondan dona girməyən şimasız deyil, dondan dona girən deyil. Rəng dəyişməyən sadiq oğulları ifadəsi fikri dondurmur. Dondan dona girməyən şimasını dəyişən, dəyişməyən sadiq oğullardır. Əziz qardaşlar, dəyərli din xadimləri, bütün bunları çox yaxşı dərk edirsiniz, amma bəzən qəflət olunur deyə xatırlatmalı olur. Qəflət olunur nə deməkdir? Edilir olmalıdır. Qəflət olunmur. Qəflətdə olmur, qəflətdə qalınır. Qəflət... Qəflətə yol verilir. Qəflətə yol verilir olar. Qəflət olunmaq ifadəsi məqbul deyil. Başqa dilləri bilmək əlbət yaxşıdır. Əlbət sözü əlbət də şəkilində daha güclü olur. O, o formada, şəkildə formalaşıb dilimizdə. Və yeri gəlmişəm bir şey dedim. Gənclikdə özünə güvənən gənclərdə özünə güvənən sözünü yadda saxla. Özə özünə güvənmək çox yüksək müsbət xarakterdir. Özünə güvənən gənc ziyalılarda sözlərdə bəzən dəyişiklik etmək, nəsə bir şey, belə bir şeylər olur. Lazımdır. Dilə toxunma olmaz. Necə qəbul olunub, o şəkildə onu işlətmək lazımdır. Bir dəfə demiş istəyirsən, bir iki dəfə, dil çətin məsələdir. Dil hər şeyi qəbul eləmir. Yazsan da, əlavə eləsən də, o geçmir, davam eləmir, yolda qalır. Ona görə də dilə müdaxilə biraz böyük məsuliyyət yox, biraz yox, böyük məsuliyyət eləmir. İndi əlbət sözü işlənir. Amma əlbəttə şəkildə dilimizdə formalaşıb, kəskin olur mənada. Sən denən ki, bu əlbə yeridilmiş əlbədir. Denən, şivədə ifadə olunan sözcüm, denən. Şeirlərdə istifadə olunur, bədii ədəbiyyatda, obrazların dilində. Özdə şivədən bədii ədəbiyyatda obrazların dilində yazıcı o zaman tədbiq edir ki, onun xarakterini açmaq istəyir. Amma belə yazılarda, məsələdir, yeridilmiş əlifba nə deməkdir? Zorla qəbul edilmiş, güllə qəbul edilmiş, təzyiqlə, təhriklə qəbul edilmiş deməkdir. Yeridilmiş ifadəsi, başa çıxıram, nə deyirsən, amma işləm bilirik var. Gəlir arada belə, axırda bir xəta. Elə həqiqətlər var ki, o düşünülür, amma dilə gətirilmir. O hansı həqiqətlərdir? Hər hansı fərdlərin, qövmün, qrupun, bütövlükdə cəmiyyətin, bəyənli xalqın, millətin şərəfini alçalda biləcək ifadələrdir. Hansı ki fakt var, düşünülür, həqiqət, amma dilə gətirilmir, xəcalətdən dilə gətirilmir. Mən burada bunu hətta oxumaqda istəmirəm. Ki, əsir üçün qadınlarımızdan əmələ gələn bir mənli gənclər. O xəcalətdən
hər bir Azərbaycanlını öldürə bilən ifadədir. Onu öyle burada salmak, yazmak. Neden? Ne olur? Ondan başka deyilen sözler. Niye dindarlar Qarabağ meselesinde hamdının önünde olmamalıdır? Sonra Edirne Tarık olsa Edirne de ederdi. Diğerdi ki ne işi var? Var. Orada bir an edilmiş, çövlüğe çevrilmiş mescidlerin ruhu bize yardır. Torpa Müslüman ve İslam torpağı değil. Torpa ve vətən yalnız hakimiyyəti yox, hamını düşündürməlidir. Həla, gözəl, laf yaxşı. Həmən o deyilən cümlə lazımdır. Nə lazımdır? Qarabağ demişsən, Qarabağ tələb edərkən hər şeyi qatıb qarışdırmıyıq. Olur ki, fikir başa çıxmışam. Nəyi qatıb qarışdırmağa nəzərdən tutur? Qarabağın içində Qarabağın bəbəd elə ki, hicab məhbuslarını azaltdıq. Dövlət deyir ki, sizin azarınız Qarabağda öyle. Siz Qarabağı bəhanə edib, öz sözü demək istəyirsiniz. Unutmayaq, bura İslamı öyrənməyə və onu yaşayacağımız cəmiyyəti ümumlaşdırmağa gəldik. Gəldik o, gəlmiş. Mütləq. Müftədan yerində işlənən, şəxs əvəzliyinin neçənci şəxsdə və təkdəm cəmdəm işlənməsi xəbərdə nəzər alınmıq. Sizin bu hərəkət sizin bu hərəkətiniz sizin bu işiniz neyse, görmüyorum. Başınıza bir anlaşıldı. Demek eğer müftada siz ise haberde gerek demek olmaz. Siz gerek. Biz alın. Onlar gerek. Bak böyle olmaz. El hallar olur. 3-4 şekilde gidiyor. Dikkati cəlb eləmir ama okucunun Əsr oxucunun gözündən yayınmış. Şehrinə gələk. Şehr sən mi yazsan? Keçən il mən kəndim. Şehr demək olarsa gəl. Yox, çatlayacağım. Mən dünən düzdə elə öşəri dedim, oxumuşdum. Dünən müzakirə edilən zaman şehrin xüsusiyyətləri, məziyyətləri mənim tam diqqətimi gələ bilmədi, yazma gələ bilmədi. O təhli keçdim üstündən, şehr haqqında ümumi şərtlər haqqında danışdım. O həqiqəti doğru deyilədi, amma şehr təhlil edilməli. Keçən mən kənddə olanda, qonşum əmin bana getdi bir şey verdi, yazılı. Dedi, bunu oxu gör, nə çərdi, oxudum, qoşdum. Küsur ilə hər yüz olur. Şehir ki, mən dizimə yazmışım. Mən inanmamaq istəyirəm yoxdur. Mən nəyə səsə, nə inanmayayım ki? Özü də elə bu dilimizin nöqtəyi nəzərindən demən bilən və insan deyilən ali məxluqun heysiyyətinə toxunmaq etibarından düzgün deyil. Rop yoxdur. Ama düşündüm, valla, bu inan verim. Orada öyle ifadeler var ki, bu sözü bilmiyorum. Bilirim ki, sözü bilmiyorum. Ben şüpheli kaldım. Sonra bana malum oldu ki, bu şehri kimese de yazdırım. Xəstəxanada yatanda, Bakıda, o əhvalını zadı, vəziyyət danışı, orada şair adamıymış, ilhamlı adamıymış. Götürüp buna həsili pişir, bu söz dilin nasıl yer bana. Sonra maftan dizilere geçeceğiz. Evlen bir anıysa dedi. Şimdi kardeş oğlum. Ah balıcı kardeş, çaman kardeş. Ben
Allah gələcəkdə bundan qat-qat yüksək poetik səviyyə mali şeirlər yazmağını arzulayıram, Allah qismət eləsin. Bu şeir güclü şeirdir. Sana deyirəm, şeir güclü şeirdir. Şeiriyyət baxımından da, sözlərin yerində işlənməsi baxımından da. Və burada hətta bir söz var, yerinə elə düşür ki, bəlkə də peşəkar şairlər onu orada yerləşdirə bilməz. Burada iki yerdə iradım var. Şeirin də bütün başdan oxuyacağım. Sənin gözünə, şeiri mən sənin gözünə çatdırırım. Elə hallar olur, bədii ədəbiyyatda elə şeylər olur. Yazışı yazır hekayəni. Amma özü o hekayənin hansı səbəz olduğunu dərk edilmir. Sonra deyirlər, müəllif əsərinin qiymətini başa düşəmir. İkinci məddə, nə keyfiyyət, məsuliyyət sözləri işlənib, iyyə çəkilsində iki iyi var. Bəzən şəkildikdə, burada bir də iyi işlənibdir, mən elə şeyləri... Şeirdə yol verilmirəm ona. Mən onu dizah edirəm. Birinci, bax, bu şeylər, səs düşümü, səs artımı, hərfin artımı, bu orfografi xətt ola bilir, şəhb ola bilir. Mexaniki də ola bilir. Amma elələni var ki, hiss eləyirsən ki, mexaniki deyil. Demək, yazan onu elə bilir. Ya da o şəkildə ixtar eləməyi məqbul sayır. Onda diqqət eləmək lazım, yəni özünə çatdırırsan ki, bax, bu necədir. Şeirdə bəzən hər kümü şəkilçinin ixtarı və s. olur qafiyyə xatirinə, heca xatirinə. Orada zələl gətirmirsə, məmaya xələl gətirmirsə. Məsələn, şənli şümbullu lalalı dağlar, lalədir. Amma Ələsgər baba lala deyir, qəbul olunur. Niyə? O şivədə yazır. Sonra və s. Burada keyfiyyət sözündə iki qoşa Samit'in yanı yanaşı işlenmeyimdə, nə hicaz mir, nə hicaz alınır. Samit səsdir. Nə keyfiyyət, məsuliyyət, nə diqqət. İkisində əyi düşüb da, elə mi? İkisində əyi bir dənə yazdım. Onu da mən başa düşmüşəm ki, bu, Dilman bunu elə belə də başa düşür ki, şeirdə belə Samit səsin ixtisarı nə hicaz artırmır, nə azaltmır. Tələfüzə... Yox, tələfizə, məsələn, nə keyfiyyət, nə keyfiyyət, məsuliyyət, nə diqqət? Burada nə? Sonra, insaf, iman çatmaz alə heç şeyə, heç yerə. İnsaf, iman, soru-soru, insaf, iman çatmaz alə heç yerə. Bunu başa düşünürəm, nə demək? Bu alə sözü Baba Pünhan'da çox istənirdi, Allah rəhmət etsin. Ləzzət edirəm. Buna deyirlər ki, insaf olmaq lazımdır, adamın imanı olar. Bilirəm, çoxdur ki, insaf, iman, o deyir, çatmaz alə heç yerə. Nə demək? Yəni, boş söhbətdir. Ayrı sözdən ifadə edirmək yaxşı olardır. Orada nəsə o şey qismən alınır. İndi şeiri oxuyuram. Xoşuma gəlir. Özü də Heca hamısı yerindədir, hecanı sayıram. Ona özüm diqqət eləmişəm, sayıram ki, artıq əsi olmaq. 11-lik. 11-dir, hə. 11-lik, qoşma üstündədir. Sonra, bəl, son zamanı yetirməsi köhbəsi. Köhbət çox yerinə düşüb, özü də köhbi dırnaq ələsinə alırsan. Yəni ki, məcazi mənada köhbədir bu, köhbə pay deməkdir, zamanın payı. Son baharın bitirməsi növrəsi. Öncə səndən soruşurum, növrəs nə deməkdir? Növrəs fars sözüdür, növrəs deməkdir. Növ yenidir, rəs də yetişmək, təzə bitən. Bilirəm onu.
Bizim böyük aşık şairimiz olub Növrəş İmam. Onun təxəllüsü Növrəş olub, yeni meydana çıxan. Növrəs idi əslində. Bizdə ədəbiyyatımızda çox istəyirəm. Əyələ. Sonbaharın bitirməsi Növrəsi. İmansızın şuarıdır, gür səsi. Hər nə gəldi, tərcümə et, bulacaq. Öyrə, məsələ burada ki, şehir yaşı mövcəyə həzir olmuşdur. Nə keyfiyyət, məsuliyyət, nə rüqət? Çatlar ürək, tez gəlsin, ələ qiymət. Yəni, tərcümənin pulu. Adamda olsun gərək ki, şücayət. Hər nə gəldi, tərcümə et, bulacaq. Ama bu gerek için altına kaçırmak istiyordum, elimden çıkıyordum. Gerek sözü, gerek ki sözü tamamıyla ayrı manalar ifade ediyor. Şun tabi zümdür. Deyəsən mənasını verir ha? İzah edebilirsen ben ne demek istiyorum? Gerek ki deyəsən mənasını verir mi? Deyəsən. Gerek ki gümandır, gümandır. Ha. Şüphe yaradır. Şüphe diyor, cuman yaradır. İhtimal yaradır. Gerek zeruriyet yaradır. İnsan olanın dövləti, malı gerek olsun. Ayrı şey demirəm, evləri hali gerek olsun. Sen gerek bu işi görəsən. Gerek, mən sabah bulacaksın görəm. Vacibdir, zeruridir. Gərək ki, deyəsən deməkdir, ehtimal ki deməkdir, sən yazırsan gərək ki. Onda fikri, sənin fikrin isə gərək demək istəyir. Onun yerinə Çin əvəzən nə qoymaq olar? Çinin əvəzən nə qoymaq olar onda ona? Ah, bu onun üçün məlazımdır. Və ona deyirlər, şairim tapıntısı, ona deyirlər, şeir nə deyirlər, gərək. O sözü tapasın. Yadına çıxırma, Bəxtuduzunda Moşu şair var. Deyir ki, xoş baxdıq, nə dərdir o tapamayacaq. Adamda olsun gerek ki, şücayət. Biraz düşünsək, onun yerine söz taparıq. Aşağıda bir misranı altında kırmızı yerine yazmışım gözüm. Təzə bir söz ki, bu yaxşı olar. Redaktör üçün, redaktör üçün eləmişim, hə? Necə eləmək lazım da olsun, gerək düşürək. Tapmaq olar, özün tap. Mən tapmağımın xeyri yoxdur orada. Fişirəşib sonra bir şey deyəməm sənə. Tərcümə et, öz də əgər şiirdə nəyisə başqa bir şey sıra tapın yerinə qoymaq olsa, ona nə var ki, bu halvalı ham yiyər daha. Ona görə o biraz bir şey də tələb edir də. Tərcümə et, saat gələsən 5 yerə. 5 aldısa, təklif et 15 yerə. İnsaf iman çatmaz alə, heç yerə. Hər nə gəl tərcümə et bu qədər. Basıb bağla tərcüməni, tərcümənə incidir. Bu bənddə çox gözəl alınır. Qafiyələr. Basıb bağla tərcümənə incidir. Yoxdur misli, tərcümən birincidir. Allaha xatırlardan girincidir. Hər nə gəldi tərcümə et, Furqazan. Mən bir söz demişdim, başlamamışdım. O söz dəyirsən, bir az tərcümləndim, bir az da gördüm mən psikologumda. Orada bir necə, məmnuniyyət yarandı ki, Yerindən ara verir. Dedim bir söz yerine çok güzel. Sen belirten yani o Legun onun intizarından görürsen onu söyledi. Bak bu misranı bana izah edin. Allah'ın hatırlardan girince de. Ne demekti bu? Deyesen ben laf girince edip sana. Allahın xatırlardan səni girincə edir. Günün aşama deyir ki, Allahdan qorxdur. Aferin, aferin. Bax, bu girincə de sözünü, bu sözü yerində işlətmək
bacarıqdır. Allahı xatırlardan zəhrə tükənə, Allahı xatırlardan məni bezdirib deyilə, Allahı xatırlardan girincə de, hər nə gəldi tərcüməyə bu qədər. Çox gözəl. Haq budur ki, biz varıq, işimiz saz. Qazan dolub toyuq ilə həm də qaz. Bu misrada qüsur var. Qazan dolub toyuqla. Atalar sözüdür da o. Deyir, qaz vur, qazan doldur. Onu istəmişəm ki, gətirəm o şeyə çıxarım, şeyirə. Qazan dolub toyuq ilə həm də qaz. Həm toyuq ilə həm qazla doldur. Həm toyuq ilə həm də qazla doldur, verəm. Göründə əmin aşağıda misranı necə yazır. Doldurub qazanı həm toyuq, həm qaz. Oxla göstərmişəm ki, qazan dolub toyuq ilə həm də qaz əvəzinə, doldurub qazanı həm toyuq, həm qaz. Haq budur ki, biz varıq işimiz saz, doldurub qazanı həm toyuq, həm qaz. Biraz az gəlirək elə bil. Biraz az gəlir elə bir sözüm. Yo, doldurub qazanı. Yox, tələffüzdə. Tələffüzdə ifadə eləmək lazımdır. Doldurub qazanı həm toyuq, həm qaz. Doldurub qazanı həm toyuq, həm qaz. O düzdür, hə. Özə bu məndə formalaşır. Saymağa ehtiyac qalmır. O avtomatik istəyirsən ki, nəsə çarşmır, nəsə artıqdır. Sən həyatdır dodağımızda xoş avaz. Hər nə gəldi tərcüməyiz bu qədər. Şehir çox qəşən şehir. Mən bəyəndim, xoşuma gəldi. Aferin. Ya, mən bu sahədə arabi sınaya bilərəm də qələmmi. Çox yaxşı. Özə hiç olmaq ki, demişsən də satira, yumur alınır. Sənin təbiətində var o. Mən sənin baxımda neçə vaxt məşğul olur. Bütün yazılarına baxırım burada. Bülletin məqalələrində, yazılarında, hamısında. Səndə bir xarakteri mən müşahidə edirəm. Pedagog həm də psixologdur. Mənim vəzifəmdir, peşəmdir. Yazıya əsasən xarakteri müəyyənləşdirmə pedagogun borcudur. Səndə fikrimi qoyub. Yaxşı ifadə edeyim. Demək, irad tutmaq. İrad tutmaq. Nəyisə düzəltmək. Hansı səhvlərlə barışmamaq. Hər şeyi tənqidi yanaşmaq. Bu xarakterdə var, düzdür mü? Düz. Bu xarakterin yadda sağlamaq, yəni xarakterinin əsas xüsusiyyətidir. Və sənin gələcək fəaliyyətində o öz əksini tapmalıdır. Sən fəaliyyət sahəni o istiqamətdə inkişaf elətdir. Amma o sahə biraz məsuliyyətdir. Orada hədd məsələsi var. Çox məsuliyyətli sahədir. İstər yazıçılıqda, istər ictimai xadimlikdə. Ki, tənqidçilik, hədd məsələsi var. Elə adamların düşmənləri çox olur. Elə adamlara hücumlar çox olur. Elə adamları diskussiya, mübahisiyə çəkənlər çox olur. Nəticədə antagonistlər yanır. Antagonizm cəbhəyə çevrilə bilir. Cəbhələşmə nəticəsində kütlə yarana bilir. Kütləyə qarşı durmaqda çətin olur. Mən gətirdim silsilən axıra. Demək, o baxımdan ehtiyat olmalıdır. Amma bir cəhəti də var. O xarakterli yazarların, fəaliyyət göstərənlərin nüfuzu, hürməti də çox olur. Ancaq o zaman ki, obyektiv mövqədsə olar. Haqq, ədalət mövqəyindədir olar.
həqiqəti yazırlar. Həqiqəti deyirlər. Amma elə həqiqət var ki, deyilmir. Bəyat söhbətə qayıtam. Elə həqiqət var, deyilmir. O cür deyiləsi olmayan həqiqətləri demək yazmaq ya səriştəsizlikdən gəlir, ya da ədavətdən gəlir. İkisi də bəyanlıq hal deyil. Ədavət hər iki tərəfə həmişə zərər verir. Bu yaxın keçmişdə belə mövzu biz gün qovarı söhbətləmişim ki, ehtiyatlı olun məsələsi. Bu leçənin bağlanmasının səbəbi bu dediklərindir. Bu məsələ sənə bir örnək, nümunə olmalıdır ki, çox kəskinlik lazım gəlmir. Baxın, harda, yerində, bir də deyir ki, dostum min dişə azdır. Şümənin bir dişə çoxdur. Bu dinimizdə də var, müdriklərin hamısında da var. Hayvadır mı? Hə. Hayvadır mı? Təzəm dəmdədəm. Günən qalan. Günənkir mi? Ya bu köyənlərdir, küt üçün durur bu. Yox, dəmdəmələrin hamısı elədir. Çay otudan başqa. Nədən? Çay otu. Yox, çay. Dəmləmə bütün bitirəm hamısı elədir. Öyü də qalandı bir az da əksinə, elə bir tutamı yaxdır. Şey yoxdur qıdır. Gəlindir qızım. Şehir çox hoşuma gəldi. Çox bəyəndim. Yazdığım şehir bəyənib. O da şehir yazırsam. Dilman bir şehir yazırdı. Beş bəndlik, tənqidi şehir. O mənasız, qiymətsiz, faydasız, əhəmiyyətsiz əsərlər adlanan cəfəngiyyatı tərcümə eləyən adamlara sataşır. Gəlinə gəl, tərcümə ilə pul qazan, yaxşı yazır. Xoşuma gəldi. O çıtay alır isə həkimində. Mən öyrə sənə bir necə dəfə demişəm, gənə deyirəm. Bəyənirəm sən, demək bəyənirəm. Bilirəm, hə. Demək bəyənirəm. Bəyənmirəm sən, demək bəyənmirəm. Mən liberalizmi sevmirəm. Zəhləm gedir o adamlardan, simasız adamlardan. Həyatımda da bir olmuram. Şu, mən deyənmirəm ki, filan kəs yaxşıdır. Deyənmirəm, deysəm, mən özümü adam hesab edəmirəm. Kim yaxşıdırsa da, onu mən qiymətini verməliyəm. Verməsəm, mən adam deyirəm. Mən deyirəm ki, o mazarın evdarı Pərvizin qaynatası yaxşı kişidir. Mən bunu deməliyəm orada burada. Deməsəm onda yaxşı ilə iki nəfər qalacaq. İstədiyim? Çox döşmüş olacaq. Olma gələn qul paraya. Şehrini demişdim dünən. Onu tutab gəlsən. Onu qanda demişsən, arayət olurum ki, qırlar o. Hə, qaytararaq yerinə. Hə. Qıqır, çaydanı qadın üstə qoyub gözdürsən. Çaydan da dəmirdən ona görə. Ay Şövkət, orada mama desə gələ, mama deyən gəlsin. Deyən uşağı, uşaq. Bu gədənin Fəxrəddin Hacı Bəylinin qəbir qazanlarını okudum, mən sənə bir şey deyim.
Hacı Məxsun familiyası nədir? Səmədov. Səmədov haqqında söhbət edəndə mən sana bir şey demişim başdan. Ki bu yaxşı fikirlər ifadə edir, deyir. Amma deyə bilmirəm. Yaxşı fikirləri var. Dini baxımdan. Bunda ikisinə də eləmi? Deyəcəm. Ki, deyəsən, o yaxşı qəlbli adamdır. Əqidəli adamdır, demişim sana. Amma o ifadə edəmir fikirlərini. Hazır deyil, səviyyəsizdir. Həm əqidəsi yoxdur. Bu adam çox sabahdanamdır. Misilsiz sabahdanamdır. Səhər göstərmiş, sonra dedin, bu adam jülik oxşuyur. Mən bunu... Hə, mən də onu dedim, dedim, yazılara dəhsət mənim xoşuma gəlir. Mən bunu yazdırsan ikisini, birini keçən də oxumuşdum, bunu oxumamışdım. Birini də bunu oxuyandan sonra mən çox düşündüm. Bunun hazırlıq səviyyəsi çox yüksəkdir. Dedim, babam dedim, o görür edilməz hər şeyi. Qulaq. Hazırlıq səviyyəsi çox yüksəkdir. Bunun əqidəsi zaydır. Aman ki. Güclü şəxsiyyət gözlər. Zamandır. Mən məsələ fikirləşdim ki, bu bilirsən mən. Biraz da dərinlə məşğul olsa, gəncliyi sıradan çıxarda bilərəm. Gəncliyi bu köylükdə bu adam İslamla döndərər. Çox güclü fikrini ifadə eləmə qabiliyyəti var. Sonra da fikirləşdim ki, olacaqlar, bu Hacı Bəylərdən də o. Bu nəsli? Seçmək istiyadlardır nəsildir. Üzeyir Bəyin nəsli. Sultan Hacı Bəyovun nəslindir. Bu adamla bəhsə girişmək də çox çətin olar. Mən onun ifadələrinə axşamı xeyir var. Yaxşı olar ki, elə sən də bu fikri biləcəm. Fəxrəddin Hacı Bəylərdən. Eldar müəllim fitvasını verdi. Camandır. Gənc adamda bu qədər güclü sabah. Bu o qədər təpərli yazır ki, o qədər özünə inanma yazır ki, gənc nəsil bu əqidəli dinə inanan gənc nəsli asanlıqla yolundan döndərə bilər bu adam. Bunu döyüldülər Almanyada. Xəstəxanaya düşdü bu. Abizənlə bağını demişdi. İqtidarın tərəfləri orada döyüldülər onu. Qabırğasını sındırmışdılar. Bu nədir? İqtidarın tərəfində deyil, nə dinin? İqtidarın tərəfdarları. Haranın iqtidarını? Bizim. Azərbaycan orada yaşayanlardan ha? Bizimkilər yaşayanlar. Bu həm də iqtidara qarşı mübarizə aparır. Onda tərəf, onda tam əqdəsində, ev orada əqdəsi var da bir yerdə, ortalıq mal üçün olur. Aman ədə qalqdır. Bax. Amma bunun bir sözü var, gəlişmə. Son günlərin gəlişməsindən öyrədə yazır ki, əgər buna gəlişmə demək mümkündürsə, ən yadda qalan filan hadisədir. Bu gəlişmə sözü mən işləmişdim. Hadisə dediydi, nə dediydi, bilmirəm. Amma, bax, oxuyaq, biraz oxuyaq. Düş sözü də hadisə. Oxuyaq. Ən yadda qalanı 800 başı bağlı qadının başı bağlı sözünü ifadə fikir. Peşəkar dilçilər bu şəkildə işlədə bilmək. Hicablılar demək istəyir, başı bağlılar. O saat birinci sözdə, məlum o, heç bunu tanımasınlar, sən də təqdim eləməmiş ol. İstənilən bir mətbuat səhifəsində bu cümləyə, rastaş, birinci kəlmədən bununla bilinəcək ki, bu adamın məqsədi hicaba dinə münasibəti pisdir. Rişxən deyil. Başı bağlı sözlər. Öldə bu, vaşalların ki olmasın, hələm-hələm bacaran dilçilərə məxsus olan deyil, xüsusiyyət deyil.
başı bağlı qadın ölkəni lərziyə gətirən forum və tələbləri oldu desəm, yəqin mübaliq olmaz. İndi bax şey ver, mən istəmişəm bunun yazısına bir qələm çalım. Öyə də qərəzli nöqtəyi nəzərdən istəmişəm, çalınmadım. Heç bir nöqtə yox. Heç bir nöqtə çalınmadım. Yox. Aha. 800 qadın bir araya gəlib tələb ediblər. Yox, qəsiyyətlə, kəskin şəkildə tələb ediblər. Ki, başı bağlılıq bizim haqqımızdır. Konstitusiyon hüququmuzdur. Azadlığımızdır, arzumuzdur. Bir halda ki, demokratiyadır, demək başımı bağlamağımız qara örtüyə, yəni indi adını hicab qoyduqları çadırıya. Örtünmə haqqımız tanınmalıdır. Təbii ki, bir başmağa götürmüş iki ayaqlar da öz yerində. Yəni ki, öldü var, döndü yoxdur. Xalq məsələ var, deyir ki, iki ayağını bir başmağa, deyib ki, filan ki, bir olacaq. Gör, necə pişə gəzdəsində istifadə edirik. Başımızı bağlamalıyıq və salam. Yəni, məhləmizdə təzə dəlixana açılırsa, niyə boş qalmalıdır? Gələk, gələk, üçün dolduraq. Əgər açılmışsa, gələk içində dəlsiz olsun da. Geçmiş 80 yaşında peşəkar publisist bu şəkildə yazılmış. Hacı, mən dəhşət yazdı. Əlbi, siz də ki, mənə göstərmişsiniz. Orada qəbri qazanmışsınız. Həmə qara deyək. Həmə qara deyək. Həmə qara deyək. Tamam eləyim mi? Maraqlı, özüm üçün də çox maraqlı. İki də boğulmuşam bəyə. Və o qanata gəlmişəm ki, bunun qanı alır. Beləsi zərərsizləşdirilməcəm. İndi, onsuz da İslam'a görə bu öldürülməlidir bu. Qanın həlal olmanı da qıyam bəyə. Yəni, elə fitfa var. İslamın özünün tərəfdə, xristiyandır. İslamdan çıxıb. O yüzə ki, hansı nəsr nümadəsi? Qanın həlal olmanı da deyən bəyə, mənim o fətvadır. Adamın da yazığı gəlir, yenə bizimkidir, millət balasıdır, camandır, gəncdir, ömür rəldədir. Bu, heç olmasa həbsxana da qalmalıdır. Cəmiyyətinə çıxmalıdır ki, olmalıdır. Zələsizləşdirilməlidir. Bu, kimə xidmət edir, bu sözüm, kim yetişdirir bunu? Adam tarixdən azdan çoxdan xəbər olmasa, salim elə indicə uzaqdan, o biri planetdən, filandan gəlmiş olsa, elə düşünər ki, bu demokratiya deyilən nə mənəcik şeydirsə, nə mənəcik şeydir. Klasik bunu meydana gətirən, gəlişdirib, oluşturan, bugün ona gəlişdirib, oluşturan, tapıntıdır ifadə, tapıntıdır. Bugün ona belə sıx-sıx sarınan, kölgəsinə sığınan, bu dırnaq arası yuqları tapdanan, sinif olur. Yəni, demokratiyanı bula yaradıblar. İnsan hüququ azadlıqları başı bağlıların əməyinin mücadiləsinin bəhrəsidir. Mücadiləsinin. İndi istəyirlər ki, uğrunda canlarını fəda etdikləri bu şirin nemətdən bolluca dadısınlar. Amma heyyat, insanlıq, hürriyyət və qadın haqları düşmənləri buna imkan vermir. Cümlənin mükəmməlliyinə bax. O tərcümələr var, ha? Mən redak edəyim. Hamısını yığışdır içində, bunun bir cümləsi qədər mükəmməl cümlə tapanlar. Və belə bir hazırlıq olacağımın bu cür azğın əqidiyə malik olması adamı təəssüf hiss yaradır. Nədir bunu bu yola gətirir çıxardan? Özə mən bir şey çürürüm. Bu cür gücülü xaracamandır. Qorxmadan bu şəkildə yola düşübdür. Mən inanmıram ki, bu güclü xarakterdir. Bu güclü xarakterə misyonerlərin təsiri olur. İnanmıram. Belə adamlar xarici təsirlərə məruz qalmırlar. Tabi olmurlar. Onların öz əqidəsi olur. Və bu əqidə haradan gəlir? Niyə? Bu deyəsən əvvəl dini məlumatlı və dini savadlı adam olub. Bunun
yazdıqlarından mən o şeyi hiss eləyirəm. Bəndə bu sənin dediyindən tamam ayrı bir mənası var, deyirəm ki, dini məlumatı dinə bələd olan adam tərdən əgər dindən uzaqlaşırsa, biləsi dində nəsə qüsurlu bir şey var ki, bana uzaqlaşır. Qüsur onun gözündə və baxışındadır. Başqa nə ola bilər ki? Dinin fərdlərində görülən qüsurları dinə aid eləyir. Dində bunun üçün cavabsız olan suallar var. Bu, olan cavabını tapa bilmir. Mən onun cavabını belə veririm. Ördə bir din yox. Bütün sahələrdə olmuş və o sahədən uzaqlaşmış adam o sahədə olanda o sahəni mükəmməl öyrənmiş. Müəyyən həddə qədər gedib, kal şəkildə olduğu halda qərar çıxardı uzaqlaşıb. Getmiş, davam eləməyib. Axırına çatmayıb ki, onu başa düşür. Buna bənzər bir misal çəkim. Aşıq Ələsgərin 12 şagirdi olub. Aşıq Ələsgərin mərdi mərdana, 12 şagirdim, işlər hər yana. Axırıncı şagirdi Aşıq Qurman olub. Aşıq Qurmanla, Qurman şagirdinlə bu neçə il məşğul olubdur. Axırı bir gün Qurman deyir ki, ustad, mən artıq hər şeyi öyrənmişəm da. İcazə ver, mən müştəqil fəaliyyətə başlayayım. Deyir, abala, neçə ləsiksək, o lazım olanda mən özüm deyəcəm. Deyir, ustad, mən də hər şeyi öyrəndim də, hazıram da. Bir bulam səbrilə çələşmə, özə istərdardışam şagird olub. Təkid eləyir. Bir yaxşı bulam, o ki, sən təkid eləyirsən fikrində ged. Amma mən məsləhət görmərəm bunu. Baxmır, gedir. Gedir, başlayır fəaliyyətə. Bir yerdə haradasa eşlənə görə Ağdamın Malıbəyli kəndi var. Orada bu nəşə ilişir. Bir nəfər aşıq sənətini bilən mükəmməl bir aqsaqqal ona nəşə bir sual verir. Deyir, abala, filan havada bir filan şeyi çal, oxu. Eşitmiş. Deyir, kimi şagirdi sənə? Deyir, aşıq ələsgərin. Deyir, ola bilməz. Deyir, valla aşıq ələsgərin şagirdiyəm. Deyir, abala, aşıq ələsgərin özüm buraxdaxırdı sənə. Dedim mi, hazırsan git, orada dirənir. Deyir, sualıma cavab ver, oğul, aşıq ələsgərin özü sənə xeyir dua verdim, get də hazırsan. Deyir, yox, deyir, bə nədir oldu? Deyir, belə oldu belə. Deyir, balam, get aşıq ələsgərə. Deyilə, Malıbəyli, Mustafa ağa belə bir söz dedi. Mustafa dayı belə bir söz dedi. Deyir, bu məclis gedir. Allah qoysa, filan bax, toy olacaq bir aydan sonra. Bizim adamların birini çağıracam. Ələsgəri də gətirdəcəm buraya. Sən də gətirdəcəm. Meydanı verəcəyiz də. Bu utandığından getmir aşıq ələsgərin yanına. O kişinin tapşırına əməl eləmir, utanır. Elə o ki, vərdə tamam olur, bir aydan sonra toya aşıq ələsgəri gətirirlər. Onu da elə belə çağırmırmışlar. Adam göndərilmişlər, minik göndərilmişlər, hörmətlə gətirilmişlər. Sonra da aparıb hörmətlə oyuna qoyulmuşlar. Gətirirlər və bir az keçəndən sonra yox, əsabirlər. Əvvəlcə gədiyi gətiriblər, gədədilər və Ələsgər baba gələndi, bu yayınır gözünə görünmək istəmir. Mustafa bəy deyir ki, gələ bala, gəl, bu kölgədən bəri çıx, bəri çıx, gəl, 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 gəlir. Aşıq Ələsgər belə, Aşıq Ələsgərə demirlər, xəbər yox bu məsələdən. Deyirlər ki, deməyin Ələsgərə, görə axırı nəcə olacaq burada. Güzəl. Gədə üzə ortaya çıxanda Aşıq Ələsgər, Aşıq Ələsgərdir. Birdən birə nəsə başa düşür. Deyir, ay qurban, liçim sənəm nədir? Ağır qalim. Özdə, belə kişilərdə kin olmur axı. Onun müəllimi olub, öyrədi, ustadı olub, zəhməti var onun üstündə. Haqqı var,
onu öz balası kimi sevir. Düz dində zamanlıq eləyib, başa kimi pambiyi çıxıb gedib, ona nifrət eləməyəcək ki, rəğbəti var, məhəbbəti var. Gör, ağlı qalım, olma, ilişibsəm, nədir? Utandığını nəsəqə baxır, qıpqırmızı. Mustafa bəy danışır, deyir, bir oldu, bir oldu. Çıxır ortaya açıq ələsgər, bir bənd oxuyur. Ona öyrədi, baxıb, filan, bu musiqidə lad deyirlər. Nə biləyim, muğamlıladı, filan, şey, lad ifadə termin var. Aşıq sənətində havacat deyirlər, nə deyirlər? Yerə bələ, filan havacatdadır, bax, filan, göstərir, filan yerdə filan fərqi var, nə var? Bir 5-10 dəqiqə izah eləndən sonra başlayır gədə çalmağa, yaxşı da istiyarlardırmış şəhsizlər ondan. Mustafa bəy baxır, deyir, eyvallah, hələsgər. Hələsgər onun üçün hələsgərdə. Qurban üzr istəyir cəmatın qarşısında, dik çökür, əyəqindən öpür və günahının bağışlanmasını rica edir. Nəyə görə danışdın, nədəmdən çıxdın? Hə, o, deyəsə, İslamdan çıxıbsa hazırlıq olmadan, vaxtından qıva, yəni suallara cavab tapmamış çıxıb. Onun o İslamdan çıxıbsa və İslama qarşı hükmən kəsdibsə, demək müəyyən həddə qədər gedib, o dərinliyinə bələt olmadan uzaqlar. O da onun xarakterinə elə gəlir. Bu cür xarakterli insanlar çox, çox qorxuludurlar. Onlar çox zaman haqqı tapmırlar. Bu Şəmlin üstünə bir dənə o Marlon kətlərindən biri gəlmişdi. Nə qədər söhbət elədi, axırda heç bir faydası olmadı. Yəni, səhv məlumatlar... İnatkar, deyəm. Deyir, mən inadam. Özü deyir. Mən nəyəm? İnadam deyir, mən inad. İlan? İnad, inad, inatkar. İnadam. Özü də 55 yaşında da vardı, 55-60 yaşı. Bəli var, inatkarlıq haradasa yaxşıdır, haradasa naqisdir. Əgər sən imanlısan, inanlısansa dediyinə, təkid eləməlisən, inad göstərməlisən, haqqı müdafiə məqsədində. Yox, əgər sən fikrində tərəddüdün varsa, tam arxain deyilsənsə, sənin inatkarlığın o nəyə gəlir çıxır? Mən ailə söz tapdım ona. O, pis cəhətdir. Təbbi oğulluq nəsə sürdünə. İnatkarlığın sinonimi nədir? Nə bəncə sevda düşdüyor. Həcə bu vaxtda düşürmü? Höcət, tapdım. Höcətləşmək, hə. Höcət adamdır bu adam. O höcət, həmən bu höcət o höcətdəndir. O dinin höcət-ül İslamıdır, höcət-ül İslam. Nə demək o? Dinin nəyimi çəkən təşkil kişiləm? Höcət olur mu orada məna? Dində əsasən dəlil-sübut mənasındadır o. Elə mi? Hə. Yəni, bu daha elə həddədir ki, qarşı tərəf heç bir bəhanə gətirəmirdi ki, mən daha bilmədiyim məsələ qaldı. Daha bəhanə qapılarını bağlayır onun üzünə. İnatkarlıq hücətçilik deyil. İnatkarlıq yaxşı mənada da ola bilər, fikrini təkid eləmək, bəhd edir. Amma hücət mənasız çəpləşmək. O insanda çox pis və özü üçün qorxu cəhətdir. Ki, əgər o xarakterlə onun dostu olmayacaq, o xarakterlə küçüyü mühiddə heç zaman bəyənilməyəcək, tənxalığa gedib çıxacaq. Və ümumiyyətlə, bax onu yadda saxlayın, sənə də aiddir, hamıza aiddir. Ümumiyyətlə çox İnatkarlıq aparı vaxtı tənxalığa çıxardır. Ətrafından adamlar uzaqlaşır. Bir də o niyə? Lap həqiqətin tərəfdarı olsan da həmişə inatkarlıqla nəyisə başqasına aşılamaq yaxşı üsuldür. Ayrı üsullardan istifadə edirəm. Baxdın ki, kimsə hüccətləşdi yox. Aha,
O mövzu deyil, söhbəti deyil. Ayrı vaxta saxla. Ayrı üsuldan istifadə elə. Faktlardan istifadə elə. Əyani, əyaniliklərdən istifadə elə və s. Misallardan istifadə edərək o məsələni soğuşdur. Arada qan qaralığın küməsinə, onun sana qarşı qalxmasına şərait yaratma. Əks təqdirdə birinlə belə, ikisinlə belə, üçünlə belə axırda bir olacaq ki, baxarsan ətrafında adam azaldı, yuxa çıxdı. O xarakterin uzaqlaşdırması deyirlər ona. O da yaxşı cəhətdir. Lab, həqiqət yolunda olsan da. Dində həddən artıq çox pislənir bu. Mən dediyim mi? Hə. Deyir, haqlı da olsan, heç vaxt höcətləşmə. Aşı, mən dediyim, demək, orada da var da. Tam mənada. Aşı, orada da. Orada bunların hamısı, qoqış. Bilirsən, bu dediklərim həyat təcrübəsindən gələn şeylərdir. Müşahidədən, həyatda gördüklərindən, oxuduqlarından, işdiklərindən gəldiyi nəticələrdir. Bu daha dalda olur. Bu daha gözəl, şirin olur. Ki, həyat səni öyrətmiş olur. Bu adam haqqında mən deyirim. O cür adamlar təhlükəl adamlardır. Dinin belə bir söz var, deyir. Axmaq dostdan ağıllı düşmən. Üçüncü məsələsi var. Buna mən ağıllı demirəm. Buna sadəcə olaraq hazırlıqlı deyirəm. Məsələ, Hitler hazırlıqlı adam idi, amma ağıllı deyirdi. Tamam ayrı məfhumlardır. Adam var ki, çox cəhətdən hazırlıqlıdır, elmlidir, biliklidir, fərasətlidir, cəhsurdur, fiziki cəhətdən çox güclüdür, dövüşkəndir, istənilən yerdə iradəlidir və s. Amma pis yoldadır. Var o zakoni. Bir de ben ne hakkında konuştum? He. Harun Yahya. Onun Ermenilere kardeş demeyi geniş diskurs yaradı. Onun videosuna, videosuna ben özünü bakmışam. Hemen o Ermeni kardeşler dediğine mi? He. Sonra Peyr Ermenilerin günahçı deyilən olmaz deyil. İnsanların hamısını deyil, günahçı hesabı olmaz deyil. O deyil, hansısa cənəhçi qrup olsa da vaxtdır bunlar. Bir de sən deyil, bir tane yeni yetməni deyil ki, onların kəsi ki, Ermeni. Hala deyil onu? Siz bizi, sonra cümle bəzi çıxışlarına sual deyil ki, nasıl ki, Bakıdan etiraz məktubu olacaq sana. O da oxudu, deyil, Ermenilər deyil, bizim qadınların sinəsində nə var, hamilə qadınların başını kəsir, nə sabırlar, başımı... Bu hərəkətdən sonra bu sözümə yerləşir mi? O da misal çəkdir, tutaq ki, bir dənə yeni yetmək edir, mən gəlim, qıvamı kəsim, deyim ki, sən bir eləyibsən, bir eləyibsən, bu millət bir eləyibirəm, bu çaşıb qalacaq ki, sən nə danışsan, mən xəbar mələyəm. Tabi, o bəhanədir. Onun çıxışında ermənilər ümumi şəkildə təriflənir də, erməni milləti təriflənir. Gəlir, istisnanın deyək də orada, müstəsna halları qeyd edək də. Mən onunla bağlı neçə dənə kanala zənglər elədim ki, bu işıqlandırsınlar, versinlər. Türkiyə deyə səslərini çıxartmıyor. Aynəs deyə qoy başqaları versin deyir, biz də ona sonra verərik. Aynəs güya ki, indiyə kimi haqq ədalət tərəfdarı kimi tanınırdı. İndi o qorxaq Türkiyə çevirilir. Deyir mə, Türklər mənə xoş gəlmir, o Alevi kim tanıdır onu? Alevi deyə o, Nəqşibəndi. Öyle yazdan belə məlum olur ki, bu adam Fars Pərəz kimi tanınır. Yox, ona bura Türkiyə. İranda, Türkiyədə. Hə, yazıda var. Ki, Fars pərəst kimi tanındığı məlum oldu, indi də erməni pərəstliyi məlum oldu. Ona burad ən çox türkçülükdən danışır. Yox, yox, burada bu nə qədər özə bilirsən. Bir kərdə bütün günə qulaq istəyirəm. Yəqin nəsə şeyləri var da bunun. Onun öz deyib ki, çox gözəl olub ki, deyir, öz fəxrlə deyib ki, tacı deyib, İrandan deyib, müraciətlər gəlir deyib, bizə ki, Tron imperiyası yaradın, biz də sizə qoşulaq. Öz də populyardır bu yazı deyilənə görə. Nəinki Türkiyədə, bütün dünyada hamı tanıyır bunu. Yarımda popülardır. Nobel mükafatına
iddia edirdir. Və burada bizim bir qadın jurnalistimizin, tapın mənə. Çağın səndisəndir. Onun haqqında məqaləsi var. Xidməti də olub, onu da okudum. Bunun adına 270-ə yaxın kitab var, hə? İndi bu dəqiqə kanalı var, onun A9 kanalı, Türkiyənin kanallarından biridir. 100 dənə saytı var haradasa, 200-dən çox kitab, 70-dən çox kitabları var. Dişə bax, tə. Amma deyilənə görə özü yazmır, o mütəxəssislərə adı, o adam istifadə edir, öz adına buraxır kitabları. Bu ritləri yazır. Hə. Buradakı məqalədə var o. Öyə də onun 200-ünü açmaz, açan bu məqalə 200-ünü çox yaxşı açır. Bu nədir, nəyə görə bu onda Azərbaycan bayrağı, xəstələrin arxasında da var. Bunun özü də çox böyük təəssüf yaradan işdir ki, məşhur türk arzu elədiyimiz işlərdən biridir da, dünyada məşhur, bizim millətimizin məşhur nümayəndəsi. Orada gəlir, çıxır, satqın gəlir. Biri bu andan gedib, Almanyada Hacı Beyli belə qələtlər edir. Biri də bu anda dünya şöhrəti sizin dediyinizə görə bir nəfər sənətçi, özü də özünü din xadimi kimi, dinin havadarı kimi göstərən bir nəfər erməni çıxır. Erməni qardaş deməkdir, erməni çıxmaq deməkdir. Məhtub yaza bilərsən, məzmunu məhtub. Yəni, bir kişi bəhanə getirə bilməsən. Görək, nə zaman, internetdə... Öz müridlərinə cilt-cilt kitablar yazdırır. Özünü müəllif kimi qələmə verən Harun Yahyanın bayrağımızla eyni kadrda görünməsi belə bizim üçün təhqirdir. Gör, nə deyirsiniz? Verilişdə arxasında həmişə Azərbaycanın bayrağı, Türkiyənin bayrağı durur arxasında. O, ona işarə edir. Hatırladım ki, öz proqramlarının arxa fonunda Azərbaycan bayrağı qoydurur və mütəmadi olaraq Türk dünyasının birlik və bərabərliyindən dəm vurur. Özü də erməni qardaşlarımız deyir. Bəlkə siyasi giriş olurdu. Ermənilər də çox gözəl insanlardır. Bizimdir Mehmetçik ermənilər, ermən qardaşlarımız olur. Erməni belə, erməni belə. Sevimli ermənilər deyir. Hə, çox sevimlidirlər. Çox çox qəşəng insanlardırlar onlar. Ürəklər də tərtəmiz. Ürəklər də tərtəmizdir onların. Özünü İmam Mehdiyə bənzədən bu şarlatan öz əxlaqsızlıqları və seks kasetləri vasitəsilə etdiyi çantajlarla Türkiyədə məşhurdur. Bu yaxınlarda Cübbəli Əhməd Xoca kimi tanınan bir təriqət liderini o şərlədi, həbs elədir. Bay, Cübbəli kim adamı? Cübbəli yaman tanımışdır. Cübbəli həb soğuk ki. Cübbəli nə qədər burada mədrəsələr var. Onların əsas ruhanisi o Bakıda. O mən dedim, mədrəsələr yoxdur. Onların əsas ideoloğu Cübbəlidir. Komik adam yox. Komik? Çox, əşək komik. Səssiz adı hə, tanışsız adı hə. O Kərbəlidə var. Öz də gülmür, hə? Öz də bu çox geniş, maddi imkanlara malik əclat deyəsən. Harun Yahyanın bu gördüklərini izləyərkən təxminən bir il bundan əvvəl baş vermiş bu hadisəni xatırladım. Bir gün çox hörmət etdiyim və saygı duyduğum bir xanım dostum Bakıdan zəng etdi və yaxın günlərdə İstanbula gələcəyini söylədi. Amma gəliş məqsədini demədi. Qısa müddət sonra isə məni Türkiyə nömrəsi ilə zəng vurdu mənə. Artıq bir neçə gündür İstanbulda imiş. Düşündüm ki, onun səfəri işgüzar səbəblərlə bağlıdır. Düşüncəmdə yanılmamışdım o sevinə-sevinə. Telefonda mənə bir televiziyadan apardı kimi dəvət olunduğunu, aldığını, dolğun maaş vəd olunduğunu, hətta bu televiziyanın onun üçün İstanbulun Asya tərəfində villada kirayələdiyini söylədi. Villanın şəraitinə və mənzərəsinə söz yox imiş və 24 saat mühafizəçilər tərəfindən qorunurmuş. Onun sevincinə şərik olsam da hər şeyin bu dərəcədə mükəmməl olması məni şübhələndirdi. Özünü xoşbəxt hiss edən bu qızın Harun Yahya ilə proqram aparacağım deməsi isə mənim bütün şübhələrimə son qoydu. Axşamı xeyir. Zavallı dostumun Harun Yahyanın tələsinə düşdüyünə əmin oldum. Çünki etmişdim ki, Harun Yahya gözəl qızlardan çox məharətlə istifadə edir.
Onlar tədricən borçlandırır və yaxud dəbdəbəli həyata alışdırır. Hər iki halda onlar Harun Yahya'dan asıl olurlar. Sonra onları müxtəlif üsullardan, yollardan Vəsər Bəysə və ilə xeyir. Bu sahədə o böyük uğurlar qazanır. Hər şeydən xəbərsiz qızcığazı, arada bir hissəni mən bıraxdım, oxumaq lazım bilmədim. Hər şeydən xəbərsiz qızcığazı təəccülü oradan çıxarmaq lazım idi. Bu elə də asan olmadı, mühafizəçilər mani olmağa çalışdılar. Polis çağıracağımızı söylədikdən sonra mani olmaqdan vazgeçdilər və mən onu elə o səmtdə yaşayan bir Azərbaycanlı ailənin yanına yerləşdirdim. Ertəsi gün isə Bakıya qayıtdı. Qız öz təcrübəsizliyinin və saflığının qurbanı olmaqdan xilas oldu. Belə bir əclafın dünya şöhrəti bir sənətçi kimi tanınması və dinin himayədarı kimi tanınması bəlməksilik. Riyadır. Riyanın nümunəsi, böyük nümunəsi. Görün, işə bax, dinimiz, xalqımız kimlərinlə oyuncağa çöpürür. Və indi də gəlib bizim milli heysiyyətimiz oyuncağına çöpürür. Erməni qardaş köpəyir. Azərbaycan mətbuatında işıqlandırılmadı. Deyirəm də, mən neçə dənə kanallar, neçə dənə qəzetə zəng elədim. Elə müsavatın özünə. Düzənməli, heç reaksiya vermədilər də. İctimai televiziya, nəlim, Az TV-yə, o biri kanallara da zəng elədim, bir neçə dənə məlumat verdim. Arxasını tutmadılar, yəni araşdırmadılar. Səbəb onun göz qamaşdırıcı parolçudur. Qorxudu səbəb. O adam ki, dünya şöhrətlidir, maddi cəhətdən qüdrətlidir, qadirdir. Bizim ictimai və digər kanallarımız onun qarşısında demək üçün çox zəif hiss edir və qorxur. Qorxur. Tatlı səsi o günə sağlırlar. O da öz aramız dünya şöhrətli sənətçiydi. Üstündən də çeşdilər, görürsən, üstündən də çeşdilər, getdi. Öldü mü? Yox. Ölmüş kim oldu? Sağalır. Ölmüş kim oldu? O öz belasını eləyib, o PKK-yı yardım göstərilmiş. Kürtdü o. Cənab, yardım istəyiblər. Amma Kürtdü olsa, biz təmiz, yaxşı tərbiyə almışıq. Dilimiz dil o gedir biz. Onlar müsəlman, deyiləmi? Kürt müsəlmanlar. Demək, milliyyət baxımından biraz satqındılar kürtlər. İddialıdırlar özləri üçün. Ona baxmayaraq, o yaxşı sənətçidir, ha? O, PKK-ya həmişə yardım göstərirdi. Sonra nətər olsa dövlət ələ aldı onu. Gənə yardım istədilər, vermədi, etiraz elədi. Telefonla hədələdilər onu. O da baxmadı, elə deyəsən güllələdi. VH-dən çıxan vaxt onu güllələdilər. İntiqam aldılar. Siyasətin oyunu. Orada qaydadan Kürt, əgər varırsa da pek və yardım göstərməyə. Siyasətin qurbanı. Azərsun, Kürt dedən Azərsun, buradakı rəhbər, Türkiyə Kürtlərlə. Deyib, o İraq, Kürt, Türkiyə, Azərbaycan ərasının püstəşməsi səbəbi oldu. Deyib ki, nisə mağara ilə keçiblər, mağara ilə çapaq olar ki, hamısı Azərsun məhsulu. Neyse, aktarımda tapa bilmirim, bana bak. Ertatım. Harun Yahya'nın Kürt düşmanı, Yahya'nı Kürt düşmanı ilan etmek lazımdı. Bizim jurnalist kadın. Aha. Sağlam Toplum İctimai Birliğinin sədri Lale Mehralı. Onun hansı məzhəbə qulluq etməsi də heç vaxt sirr olmayıb. Bilənlər, ağlı kəsənlər, gözü açı olanlar bilir, müsəlmanlıq adı altında haralara xidmət etdiyi, kürkün ayağının altını eşdiyi də məlumdur. Fars sevdası, sevdasında olduğu halda nəticədə erməni sevdası da sevdasında olduğu da məlum oldu. Bəxt edeyim, budur. Amma Türkmen de o. Anadolu Türkmen, yani Türkmen de bizim öyle. Kim? Bu. Siz? Aslında Azerbaycan'a geldi.
Yolda kişi şanlar oldu. Yolda kişi şanlar oldu. Sen değişirsen bakalım. Sonunu. Perviz Allah verdi. Böyle ha sana elbim sanatı diyorsun. Allah verdi diye, böyle gidiyor. Yevi silsin de Allah'ın yevi nedir şey? Ela Allah verdi olsa da yakışır mı? En yakışır. Ela. Ne der? Torpağı sen yaşa. Şahmardan? Torpağı sen yaşa. Alım olmadan. Bir, sen soy neydi? Ela torpağı sen yaşa. Alım olmadan. Seni bulağır elmana soğuksa diyor. Hemen alınma. Torpağı sen yaşa. Ela her defa bakalım da alınma. Her familyanın adın, familya adı daha, adın akılına bizim bu düzelttiğimiz lığlığı öbürü gün gelmiş. Düzdür o. Allah verdiliği çıkmış. Zade bizim düğü. O soyu da ben verim. Konkret söz. Allah verdi yaşamış. Orkan çoksa pramı attı. Perviz Allah verdi. Türkler dedi. Değişin, zamanlar değişin. Bizde işleri güzel demiş. Evet, ne demek istiyordum? Hı-hı. Zaman Şah Merdanlı ve Perviz Allah'ı geleceğiz. Tamam. Dilman kardeşinizin kabili işte be. Dilman kardeşinizin burada bir şehri gidiyor. Ben o şehri çok beğenmişim. Çok beğenmişim. Böyle bir ayrı bir eyalı şehir. Yerinde sözler yerinde işleniyor. Fikir güzel ifade olmuyor. Şehriyat da var, poezya da var, gafiye da var, redip de var, her şey var. Özme ümidvar oldum ben önce. Ümidvar oldum ki savaşabilirim de. Ben de ona göre değilim. Ama ümidvar olmak, müştebih olmak demek yok. Ha, ben bilirim özümle gibi alkışıyorum. Yetez yok diler ona. Müştebih sözünü az işler diyeyim ha. Özü de Azerbaycan'da müşteba adı da var. Bilirsin mi onu? Müşteba. Müştebihin müşteba farkı var mı var? Ben bir de neliyim şey. Oğlum yok farkı var. Var mı? O müştebadır, bu müştebehdir. Müştebeh iştibah. Birbirine değişik salmak, okşar salmaktır. Müştebah ise seçilmiş mənasındadır. İmam Həsən müştebah. Öyle mi? He. O yaxşı mənadır. Müştebah yani seçilmiş. Müştebi özünden razılık demek. Geçik analı. Hmm. Özü hakkında müşbet fikir olmak. Ondan büyük bela yoktu. O adam öz hakkında müşbet fikirler değil. O hususen gençlik. İnkişaf dayanır da onunla da. Hususen gençlik için tehlikeli o. Yaşar olmuş anlamda olabilir. Çünkü hayat, dünya, ömür insanda karakteri değişip dünya özü istediği şekilde formalaştırabilir. Ama gençlik borçludur ki öz ömrüne, gelecek ömrüne borçludur ki o müştebih olmasın. Geçekana, tekebbürlü, özünden razı, bu pis şeydir. O insanı dahildir. Tekamülden, inkişaftan, müvefekiyetten dayandırır. Ben şehri yeniden okumaya ihtiyar duyuyorum ki avrupa'ya değişsin. Ve bunlar da onunla fəhr eləsin ki bizim kardeşimiz şehir yazabilir. Böyle bir şair var imiş yani biz tam vermişik. O müştəbi. Böyle bir şairimiz var Allah koşu değerlerle. Son zamanın getirmesi töhvəsi, son baharın bitirmesi növrəsi, İmansızın şuarıdır gür sesi, her ne geldi tercüme eğit Bulgaran. Ne keyfiyet, mesuliyet, ne dikkat. Çatlar üreğe tez gelsin ele kıymet. Adamda olsun gerek şücayet, her ne geldi tercüme eğit Bulgaran. Tercüme eğit, sat cinen sen beş yere. Beş azdırsa teklif et 15 yere. İnsaf iman, çatmaz ana, hiç yere. Her ne geldi tercüme et, pul kazan. Hiç sözü ben hiç okuyamaz. Basıp bağlar tercümene incidi. Yoksa misli tercümen birincidi.
Allahın xatırlardan girincə de, hər nə gəldi tərcüməyi, pul qazan. Haq budur ki, biz varıq içimiz saz. Doldurub qazanı həm toyuq, həm qaz. Şən həyatdır, dodağımızda xoş avaz, hər nə gəldi tərcümə et, pul qazan. Misra getdi, daxil oldu. Bir misal edə mən dəyək. Sənətkarlar arasında olan söhbətdir, sizə dəxil yox. Yaxşıdır mı? Nə cür deyərsən, pişti, dayı oldu. Şey olar. Çox yaman təəssüb keçik, ha. Allah kismət eləsin, ağıllı, istedadlı, bacarıqlı, qabiliyyətli, ləyaqətli olun və o təəssüb keçdiyə də haqqımız olsun. Ki, dəyəndə ki, desələr ki, təəssüb keçsən, deyək ki, yaxşı, təəssüb keç deyirəm. Mən dediyimin mən özümə sən de görək, necədir, elə deyil mi? O, bu gör, nə gözəl bir haldır, vəziyyət. Mən bilən nəzərdə tutduğum söhbətləri elərim. Əcəl, həmşə sinifdə dediyim sözü təkrar edeyim. Maraqlı bir mövzu, elə bir fikir, nəsə olursa atım ortaya, söhbətləşir. Özümüz deyim, mən işitim. Lazımsa mən deyim, genəsinə işitim. Mən bu arədə bir də şey deyə bilərəm ki, bu Harun haqqında, o Fəxrəddin haqqında belə halların qarşısı alınmalıdır. Alınmalıdır. Türk dünyasında güc yoxdur mu? Var. Maddi imkan yoxdur mu? Var. Qarşısı alınmalıdır. Amma biraz güman da azdır. Ki həmşə dediyimiz çatışma cəhətlərimiz mani olur. Allah rəhmət eləsin. Sabirin hansı yerində o? Yaxasını qırağa çəkmək. Nə işim var? O millətin etiketidir. Etiketdir. Nə işim var? Ona görə həmişə zaman zaman əsrlər boyu başımıza bəlalar gəlir. Davam edir, edəcək də. Nə qədər ki, belədir millət.